Salam, rəhimli Sabra Badrayının Qalağayın kəndindəyəm. İkinci qrup əlil, Bextri xəstəliyinə əziyyət çəkirəm, həm də ağciyər vərəm. Dəfələrlə müraciət eləmişəm, düz 2 ildir, ünvanlı sosial yardımla bağlı. 61 manat cəmi ikinci qrupla pensiyalanıb, dolana bilmirəm, daha ailədə 3 nəfərik. Dolana bilmirəm. Özüm də xəstəyəm, ağır xəstəyəm. Mən Sabra Badrayın mərkəzi xəstəxanasında yeni ildən qabaq iynə vurdular, görmək köməkliyi eləmək adı ilə. Pis günə qoydular məni orada. Gəldim, evimi, eşiyimi vurdum, yandırdım. O gün, bu gün, 2 aydı mən, hər o orqan yoxdur. Poçtdan Srotsun telegrama vurmuşam. Prezidentə, adiyyatı orqanlara, baş prokurorluğa, respublika prokurorluğuna, bütün orqanlara vurmuşam. Bütün. Dəfələrlə. Deyirlər ki, sivil qaydada sən yazılı müraciət ilə həll olunacaq. Gözünüzə girsin sizi bu qaydada. Gözünüzə girsin. Bu məmurlar, nədir ki, bu nə ölkədə yiyəsizliydi, nə öz başınalıqdır ki bu. Heç kim məsaya salmır, vətəndaşı it yerinə qoymurlar. Ha? Nə deməkdir ki bu? Nə yığmışsınız mənə boğaza, nə canımı boğazıma yığmışsınız mənə? Ha? Şərəfsizlər. Qriyatüz var sizin, qriyatsizlər. Ha? Mən acından ölməliyəm, mən 6 yaşımda uşağım acından ölməlidir. Ha? Hər dəfə Himalaya gedmişəm, Sahil Babayev nazirin qəbuluna gedmişəm. Abam boğlandı, onun qəbuluna girmək olmaz. Olmaz, yerlər. Sahil Babayevi göydən düşüb. Allahın bayısı oğludur. Zibil də dur heç. Himalaya orada qəbul eləyir. Belə demə sən nazirə. Sən get sənədləri düzəldə oradan toplavır. 100-cü dəfədir. Arxayın ol, bir də sən bura gəlməyə ehtiyac olun. Kişi doğru, kişi kimi söz verirəm. Hana bəssin kişilik yürüz. Kişi söz. Mən bilirəm nə edəcəm. 26 günündən yanvarın hər gün, yeriyə də bilməsəm, harada olsa sögəcəm. Pis-pis sögüşlərlə, pis-pis təqramir. Mən də bilirəm nə edəcəm sizə. Şərəfsizlər.